Milli Şuranın ümumxalq mitinqləri keçirmək təşəbbüsü ilə Müsavat Partiyasına və Real Hərəkatına müraciəti ünvanlanıb. Müraciətdə deyilir, bilirsiniz ki, Azərbaycan hakimiyyətinin növbədən kənar seçki məsələsi ilə bağlı Milli Şura boykot qərarı verib. Qərarı zəruri edən səbəb ölkədə seçki mühitinin olmaması, mətbuatın susturulması, siyasi repressiyaların davam etməsi, ölkədə 160-a qədər siyasi məhbusların olması, İlham Əliyevin qəfil seçki sərəncamı və növbəti prezident seçkilərinin vaxtının heç zərurət olmadan 6 ay önə çəkilməsi ilə bağlıdır. Milli Şura belə seçki oyunda iştirakı rədd etdi. Hakimiyyətin seçki məsələsini ifşa edəcəyini, başlandığı andan qeyri-legitim məzmun daşıyan saxta seçkilərin nəticələrini tanımayacağını, ölkə konstitusiyası və qanunları çərçivəsində bu saxtakarlığa qarşı mübarizə aparacağını bəyan etdi. Milli Şura mart ayından başlayaraq saxta seçkilərə qarşı kütləvi aksiyaların keçirilməsini zəruri hesab edir və birgə ümumxalq mitinqləri keçirmək çağırışı ilə Müsavat və Real Hərəkatına müraciət ünvanladı.